Salam değerli kanal izleyicilerimiz. Hoş gördük sizleri. Sabunçu rayon Zavrat kəsəbəsində 198 sayılı marşrutun sonuncu dayanacağında tam təmirli, çox gözəl, yeni tikili, yeni bir həyət evi satışa çıxıb. Dəyərli kanal izləyicilərimiz, zəhmət olmasa videomuzu sona dək izləyin. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Və biz daxil olduq həyətə. Ev 3 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 6 otaqdan ibarətdir. Evin ikinci mərtəbəsinə çıxışı üçün həm çöldən, həm içəridən pilləkanı var. İki ailə üçün uyğundur. Həyətə girişdə sağ tərəfdə əkin əkmək üçün sahəsi də var. Gördüyümüz kimi bura əkin əkmək üçün yerdir. Evin kommunal xətləri çəkilib. İstilik sistemi kombidir. Bu kombi sistemidir. Quraşdırılıb, hazırdır. Qiyməti videomuzun aşağı hissəsində qeyd olunub. Daha ətraflı məlumat almaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. 055 737 45 48 Nömrəmiz ekranda da qeyd olunub. Real alıcıya qiymətdə razılaşmaq mümkündür. Evin birinci mərtəbəsində dəhliz, mətbəx, zal, yataq otağı, sanuzel, ikinci mərtəbədə isə 4 yataq otağı və sanuzel yerləşir. Ev gördüyümüz kimi yeni tikilidir. Hal-hazırda yaşayış yoxdur və yaşayış üçün tam hazırdır. Daxil olduq evə. Bura evin birinci mərtəbəsidir. Girişdə koridordan sol tərəfdə zal yerləşir və ikinci mərtəbəyə keçid üçün pilləkən. Biz daxil oluruq zala. Zalın ölçüləri 4-ün 10-adır, yəni 40 kvadrat metr. Gördüyümüz kimi zal çox gözəl genişdir. Ev ümumilikdə çox gözəl dizaynda inşa olunub. Keçirik zaldan sonra koridordan sağ tərəfdə mətbəx yerləşir. Daxil oluruq mətbəxə. Mətbəxin ölçüləri 4-5-ədir. Və gördüyümüz kimi mətbəx mebeli quraşdırılıb hazırdır. Mətbəxdən sonra keçirik koridorun sonunda yataq otağı yerləşir. Bura yataq otağıdır. Yataq otağının ölçüləri 4-ün 4-ədir. Və koridorda sonda sağ tərəfdə sanuzel yerləşir. Bura birinci mərtəbənin sanuzelidir. Sanuzelin aksesuarları yerləşdirilib hazırdır. Ev yaşayış üçün tam hazır vəziyyətdədir.
Və dəyərli izləyicilərimiz onu da qeyd etmək istəyirəm. Zalnan mətbəxin pəncərəsi həyətə baxır. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə gördüyümüz kimi koridor sistemi ilə tikilib. Və gördüyümüz bu qapı ikinci mərtəbədən çölə çıxış qapısıdır. Və öncədən qeyd etdiyim kimi ikinci mərtəbədə 4 yataq otağı və sanuzel yerləşir. Bu yataq otaqlarından biridir. Keçirik ikinci bir yataq otağına. Dəyərli izləyicilərimiz, mən ev haqqında məlumatları bir daha yeniləyim. Sabunçu rayonu Zəbrət qəsəbəsində 198 saylı marşrutun sonuncu dayanacağında tam təmirli yeni bir həyət evi satışa çıxıb. Ev 3 sot torpaq sahəsində inşa olunub, 2 mərtəbə 6 otaqdan ibarətdir. Qiyməti videomuzun aşağı hissəsində qeyd olunub, real alıcıya qiymətdə razılaşmaq mümkündür. Daha ətraflı məlumat almaq üçün ekranda gördüyümüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Və sonuncu yataq otağı. Qeyd edim, birinci mərtəbədə dəhliz, mətbəx, zal, yataq otağı, sanuzel, ikinci mərtəbədə 4 yataq otağı və sanuzel yerləşir. Bu ikinci mərtəbənin sanuzelidir. Gördüyümüz kimi ikinci mərtəbənin sanuzelində aksesuarları yerləşdirilib hazırdır. Dəyərli izləyicilərimiz, biz izlədiyiniz üçün təşəkkür edirik. Yeni alanlarımız barədə məlumat almaq üçün kanalımıza abunə olmağı və bildirişləri açıq saxlamağı və kanalımıza dəstəkçi videolarımızı bəyənməyi unutmayın.